biz Xəzərdəyik, biz hər yerdəyik, gözləyin yolumuzu. Bir də gördünüz, qonaq gəlmişik, izləyin yolumuzu. Aytəkin gəlir, salam söyləyir, var evdəkilərə salam. Boşdu halımız, sevinəkamımız, günümüz etsin davam. Bugün illərin sənətkarı, əməkdar artist Könül Kərimovanın qonağıyıq. Könül Kərimovanın musiqiyə hələ uşaq vaxtlarından çox böyük həvəsi olub. Musiqi təmayüllü gimnaziyanın tələbəsi Könül Kərimova 1983-cü ildə Gənc İstedadlar Axtarırıq adlı müsabiqədə Bakı şəhəri üzrə birinci yerə layiq görülüb. Bundan sonra o Bülbül adına Orta İxtisas Musiqi Məktəbinə dəvət alıb və bu illər ərzində Əfsər Cavanşirovun rəhbərliyi etdiyi Bənövşə Uşaq Xorunun solisti olub. Dövlət Musiqi Akademiyasında təhsil aldığı müddətdə Baba Salahov adına Araz Xalq Çalğı Ansamblı ilə əməkdaşlıq edib. Könül Kərimova səsinin özünə məxsus rəngi ilə könüllərə yol aça bilib və bir çox sevilən mahnıya imza atıb. Dəyərli tamaşaçılar, evdəkilərə salam verilişinin daimi tamaşaçıları yenidən sizin evlərinizin, ailənizin qonağıyıq. Nə gözəl, elə gəldiyimiz evdə, birazdan deyəcəm kimin evində, ailəsində qonaq, çox sevdiyiniz insanlardır, əlbəttə ki. Elə gələn kimi əlimizi yuyaq mütləq şəkildə. Çünki bu ərəfədə siz əllərimiz yuyulmalıdır, əlbəttə ki. Bəli, spirtimiz əlimizdədir, yəni o mütləq olmalıdır. Doğrudan da var olsun ki, bizim dəyərli insanlarımız, sənətçilərimiz, gözəl insanlar bizi hər zaman evlərinə qonaq dəvət edirlər. İnşallah ki, tezliklə bu bəladan da uzaq olarıq. Amma mən belə gördüm ki, artıq bu ailədə neçənci dəfədir, misal, bəlkə də bir dördüncü dəfədir qonağam. Amma ev fərqlidir, ünvan fərqlidir. Amma bizim bu dəyərli sənətkarımız heç də fərqli insan deyil. Həmişə necə var, bax, elə də qalan bir insandır, çox sevdiyimiz insan. Respublikamızın əməkdar artisti Könül xanımın, Kərimovanın evində, ailəsində, evdəkilərə salam verilişi Xəzər televiziyası qonaqdır. Yeri gəlmişkən, geyinmə görə Koko Baku'ya təşəkkür edirəm. Çox sağ olsun Koko Baku. Saçma makyajıma görə isə bizim hökuməyə təşəkkür edirəm. Rəşad, xoş gördük sən. Necəsən? Sağ ol. Mən elə düşünürdüm ki, növbət dəfə sənin toyuna gələcəm, Rəşad. İnşallah. Sən Rəşadın mənim arzularımı çin eləmək fikri yoxdur hələ deyəsən. Özdəki görür ki, hər dəfə də deyirəm, Rəşad artıq mənim görəndə utanır, harasa qaçır, kin datəkin yenə sual verəcək ki, ay Rəşad da bəs də evlənim. Yoxdur Rəşad elə bir şey. Yəni, biz Könül xanım arada deyirdi ki, artıq namizətlər var, hazırlaşıram. Xəyallardır, hələ ki. Mən ama elə bildim ki, bu yeni mənzil Rəşad üçündür. Artıq Rəşad hazırlaşıb evlənsin, gəlin gətirsinlər bura. Mən elə fikirləşirdim. Elə bir şey yoxdur, hələ ki. İnşallah olar. Kim var, kim yox. Könül xanım həmişə olduğu kimi hazırlaşır, 100%. Hazırlaşır. Saat neçədən hazırlaşır? Səsi gəlir. Gözəllər gözəli. Könül Kərimova. Necəsiz Könül xanım, görüşmürük.
Gəlin belə, gəlin spirtdə yox. Necəsiz ki, xan? Sağ olun, yaxşıyam. Həqiqətən yaxşıyam. Yəni bunu ətrafda görənlər də deyir ki, yaxşısan. Maşallah, doğrudan. Həqiqətən gözəl görsənsiniz. Biraz zəifləmişsiniz, kilo vermişsiniz. Yəni ki, evdə qalmaq mənim üçün inanın ki, toy bayramdır. Bunu da mən səmimi etiraf edirəm. Mən o hisslərə qapılmıram. Mən özümdə həmişə o, necə deyim, o mənfi negativ öldürməyə, yəni bacaran insanam, bacarıram. Hə, yəni ki, o necə bir məsəl var ya, deyir, qəm-qəmi gətirər, dəm-dəmi. Ona görə mən çalışıram. Bax, evdə qalıram, səhətimlə məşğulam. Yəni vaxtı-vaxtında məşğulam. Bəli, vaxtı-vaxtında yatıram mən əsası. Vaxtı-vaxtında oyanıram. Elə bir ki, sanki hər şey biraz mənim həyatımda dəyişib, başqalaşıb. Mən elə diqqət etdim ki, o xanıma maşallah kilo verib, gözəlləşib. Hər zaman elədiniz. Onsuz da insanlar sizi sevir də ki, xan, belə deyək də. Valla, yəni hər halınızla biz sizi sevirik. Allah təkin. Allah o sevginizi mənə çox görməsin. İnan ki, bu həqiqətən qarşılıqlıdır. Və necə deyim, yəni əhval-ruhiyyəmiz həqiqətən yaxşıdır. Bunun yaxşı olmağa çalışırıq. Bəli, mən həmişə söylürəm ki, o nə qədər uzun illərdir çalışırıq. Yəni, fasiləsiz, o iş rejimi bizdə uzun illər davam edir. Tədbirlər, konsertlər, şənlikləri, İnanırsınız ki, bu, yəni bu, bizi bu, bu hadisələrdən öncə fikirləşirdim ki, ay Allah, mən neyiniyim, biraz özümə istirahat ayırım. Deyirdim, telefonları keçirəcəm, evdə əyləşəcəm, ən azı bir ay mən dincələcəm. O qədər dedim, evdəkilər deyir, dedin, elə də axırda da. Ağzına çatdı. Mübarəkdir yeni mənziliniz. Deyirəm ki, xanımın neçə dəfə evində, artıq dördüncü dəfədir bəlkə də biz qonağıq. Xeyirli olsun, Rəşada da sual verirəm ki, Rəşada elə bildim ki, Köyün xanım artıq gəlin gətirəcək, ona görə yeni evə köçübdür. İnşallah, bu hal-hazırda onu çox arzulayıram. Hal-hazırda, özü eşitmir ki, o eşitməsin mən deyim, yəni mənim ancaq indi hal-hazır ki, problemim odur ki, tezliklə artıq yorulmuşam. Yorulmuşam, özüm üçün rahat dincəlmək istəyirəm. Allah ki, bacı nəvənizi də görürük sosial şəbəkələrdə. Başqa bir hissdir, başqa duyğudur, Aytəkin, dəhşətli bir şeydir. Yəni, təzə-təzə o ilk günlər mənə biraz qəribə gəldi. Elə bildim ki, uşaqlarımdan sonra da olan balaca, bu da o dövrə qayıtdım. Amma elə ki, biraz-biraz sulandı, biraz-biraz bura ətə qana gəldi. İlahi, indi düzdür, hələ 9 ayındadır. Dəniz. Dəniz, maşallah. Dəniz. Dəniz qızımıza Allah saxlasın. Özü mənim istəyimlə qoyublar o adı, yeri gəlmişkən. Ona görə dəniz tərəfə köçmüsünüz. Ümumiyyətlə, dənizi çox sevirəm mən, həqiqətəndir. Belə, indi hələ mənə deyirlər ki, qoy o dil açsın, sən hələ onu da gör, işin hələ sonra görür. Köyxan, düşünürdüm ki, siz hara gedirsiniz, gedin, sizin o portretləriniz var idi, şəkilləriniz, belə qəşək-qəşək şəkillər. Sözün düzü, mən bu evə çox təzə köçmüşəm, elə bu hadisələrdən elə inanırsınız ki, bir həftə qabaq, yəni elə köçdüm, dedim, elə dedilər ki, evdə oturur, evdə qaldım, da ne yaxşı, amma yaxşı istər üçün qalaq evdə, amma doğrudan da biraz evdə adama hüzur gəlir. Belə hə, hazır, bir balaca həyat da var, indi hələ ki köçmüşük, görək də indi qismətə olacaq. İnşallah, növbət dəfə Köyxan başqa evinə gələrik. Köyxan bilirəm ki, siz xoşunuz gəlir gözəllikdən. Yəni, insanlar var da, baxırsan ki, onlar o qədər də belə, necə deyim, zövqlə, dəb-dəbə ilə etmirlər, amma siz hər zaman klassikaya üstünlük edirsiniz. Çox sevirəm. Mən tam etiraf, o səmimi etirafı xoşlayanam mən. Bu evdə hələ ki, biz yaşayırıq, əgər rahat olsa havası, mənə şəraitdə belə, yəni bu evdə biz daimi qalacaq. Spesifik tadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplit və Final Melodi çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir.
sevilir. Final Bestblend, qalın, gözəl və uzun sop halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F boyu çaylarından hazırlanmışdır. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş, Seylonun F boyu çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Birinci ildən etibarən Azərbaycanda tam təbii və qatqısız şəkildə həmçinin yüksək standartlara və gigiyenik şərtlərə uyğun olaraq istehsal olunan Azər şəkər kəlləqəndləri öz mükəmməl dadı, unudulmaz şirinliyi və bəmbəyaz rəngi ilə rəqiblərindən seçilir. Bu isə Azər şəkər məhsullarının müasir texnologiya əsasında və yüksək keyfiyyətli xam malın emalı ilə əldə olunmasının əsas göstəricisidir. Bundan əlavə, Azər şəkər yüksək keyfiyyətli rafinad və sarma qəndlər, həmçinin qəhvəyi şəkər tozu, pudra və noğul məhsullarını da münasib formalarda qablaşdırıb, müvafiq çeşidlərdə öz alıcılarına təklif edir. Xüsusilə, istehlakçıların dəyişən zövqlərinə və tələblərinə uyğun olaraq hazırlanmış yeni Azər şəkər noğul məhsulları bənzərsiz şərq ləzzətini özündə daşımaqla çox dadlı, yüksək keyfiyyətli və müxtəlif çeşidlərə uyğun tamlı növləri ilə qozlu darçınlı, nanəli kişnişli, qızılı güllü qozlu, albalı və s. ilə istehlakçılara təqdim edilir. Hamınıza yüksək keyfiyyətli Azər şəkər məhsullarından istifadə etməyi tövsiyə edirik. Necə formada qalırsınız? Evdə bu dəqiqə xanımlar evdədir, evdər xanımlar. Yox, ay təki, mən çox yeməyə həvəsli insan deyiləm. Çox yeyən deyiləm, hazırlamağa baxma. Axı, belə deyirlər, o adam özü hazırlayanda ümumiyyətlə iyi tutur. Düz, mən də belə deyil, öz hazırladığım yeməyi daha çox yemək xoşlayıram. Hə, amma ki, o ki, belə hərəkətli oluram, işdəy oluram, yəni o mənə əksinə kömək edir. Mən yəni evdə qalanda inanın mənim, əksinə məndə kökəlmə problemi olmur. Bəs bu evdə özünüz üçün idman eləyirəm? Yuxarıdadır, eləyirəm, var məndə. Düzdür, biraz o tənbəllik eləyirəm hərdən. Amma inan ki, bu evdə qalmağım mənə o qədər müsbət cəhətlər olub. Niyə? Səhər oyanıram, səhər yeməyinə hazırlıq görürəm, o oğlum deyə oyanana qədər, belə, sonra onu belə yığışdırma. İstər istəməz, inan ki, ev yatana qədər mən hərəkətdəyəm. Bu qız əsinə nə hazırlayacaq ki, Könül xan? Nə deyim, kəlapur, hərə bir ad deyir, hər zonada biri soğutma deyir, kəlapur deyir, pörtdəmə deyir. Əslində o düzgün deyil, o pörtdəmə, yəni pörtləndi, qalmalıdır da, sadəcə duz üstüyür və salam. Sonra soyutma o da elə. Amma kəlampur adı bu düzgündür. Vüsal bizim, həsrət bizim, özün söylə gəl əzizim, sevgi dolu qəlbi bizim. Bəzən görürsən ki, elə bir şey hazırlamalı oluram ki, məsələn, mənə dair deyil də, mən yeməyəcəm, başqası yeyəcək. Deyirlər ki, əş özün yesin, imkan ver, bir şey deyil, yox. Elə ki, o məndə xəstəlik deyə artıq. Qızınız əvvəllər rayonda, səhv etmirəmsə də, Ağcabəli rayonda yaşayırdı. Mənim üçün bir dənə o darıxdırıcı deyil. Dənizi görə bilmirsiniz. Yəqin göründünü danışırsınız. Birazdan yığarıq da körxəmə, dənizi. Ümumiyyətlə, mən laf belə
Gənc yaşlarımdan deyirdim ki, mən vaxtında da ailə qurmuşam, 21-22 yaşımda ailə qurmuşam, deyirdim ki, özə çox həvəslə deyirdim ki, mən istəyirdim uşaqlarım olsun və mən cavan ikən belə cavan nənə olum, qızım özümlə tay olsun, belə oxşar olsun. Nazım mən o arzularıma çatdım. Demək olar ki, biz Türkiyədə gəzəndə hərdən bir yolda, indi burada çox gəzəmirəm, görürdülər, deyirdilər ki, ya ablasızsın, deyirəm, yox, ay balam, annə. Anne, böyle bakımda ben lezzet edildi, hoşlanırdım. Onlar da yaş verdi. Yaşı. Dənizin yaşı ne vaxtı? İyun ayında inşallah. Orta ayda, hə, iyun Lıda. Ayında. Lığda, hə. Bu ərəfələrdə çox qonaq dəvət eləmirik. Elə Köyün xanımın ailəsinə, evinə, sənətinə ən yaxın insanları dəvət eləmişik. Bu da kim ola bilər? Əlbəttə ki, ilk öncə Cabbar müəllim. Yoxan, bu ərəfələrdə sənət dostlarınızla necə belə əlaqə saxlayırsınız? Keşən-keşən danışıram. Aha, Skype. Kim belə bədbindir, ondan uzaqam, onunla danışmıram. Yoxan, keçən dəfə gördüm sosial şəbəkədə. Gözəl bir konsert proqramı ilə çıxış elədiniz izləyicilərinizə. Çox gözəl əslində. Səhv etməmişəm, mədəniyyət nazirliyinə, Bakı Mədəniyyət İdarəsinin təşəbbüsü ilə idi. Çox gözəl bir qarşılandı. Hətta günorta vaxtı mən dedim, fikirləşdim, ay Allah, kim baxacaq, kim? Yəni çox qəşəng qarşılanmışdı belə. Səndən bir səgünlük Səndə bilərdim Hərdən mənə bir qəribə də gəlir Köyxan. Bəzən görürsünüz, evdə çəklişdəyik, məsələn, kiminsə qonağıyıq. Bizim də verilişimizin formatı budur ki, siz tamaşaçılara daim sevdiyiniz insanların ailəsi ilə, evi ilə daha yaxından tanış edək. Gedirik, hərdən müzakirə edirlər, gördünüz. Hansısa sənətçimizin evi belə idi və yaxud həyəti yaxşı buydu. Müzakirə, bir mövziyə toxunmuşam da yeri gəlmişkən. Mən başa düşə bilmirəm ki, niyə bu sənət adamlarını belə evsiz, eşiksiz, yaman gündə görmək istəyirlər. Niyə? Aha. Bu sənət adamın niyə ev olmasın ki? Biz gündə bir ev reklam eləmirik, gündə bir... İnansız artıq məndən incirdi televiziya işçiləri də ki, yəni niyə biz evə qoymursan? Deyirəm, vallahi evə gəlir qonaq peşman olurum. Ki, sonra görürüm ki, çox pis. Qabaqlar, biz müğənninin evini, işini görəndə necə belə fərəhlənirdik, necə gözəldirdik. Əksinə oxşatmağa çalışırdı. Bəli, əksinə nə gözəldi, nə qəşəngdi. Axı, niyə müğənnini siz belə aşağı səviyyədə, belə evsiz, necə deyim, belə çox pis vəziyyətdə görmək istəyirsiniz? Sarımsaq da qatıram içinə, baxmayaraq sonra bu sarımsaq qatıqla yeyilir. Yəni bu pişmiş sarımsaq bir yerdə daha başqa qəşək. İmmunitetimizi daha da gücləndirəcək. Sarımsaq, soğan bu ərəfələrdə insanlar çox istifadə edirlər. Nə gözəl. Bir də bir şey deyəcəm. Mən pişirsəm, mən istifadə edirəm demək olar ki. Sarımsaqdan. Hə, çox qəşəng olur. Pişmişin başqa ləzzət olur. Başqa, yəni o çi... Fərqli-fərqli şeylər. Qəxan, nə edirsiniz? Yəni elçi getməmisiniz hələ, yoxsa? Yox, can, getməmişəm. Qoyurətdə onun dilindən tuta bilmirəm axı. Evə çox bağlı xanımdır. Mətbəxi və ev işlərini çox sevir Könül Kərimova. Bir ana kimi o da övladının xoşbəxtliyini arzuluyor. Əlbəttə ki, hər bir valideyn böyüyü boya başa çatdırdığı övladlarının gələcəkdə də xoş ömür sürmələrini istəyir. Amma Könül xanım həm də hesab edir ki, valideyn doğru yol göstərəndir. Ona görə də ailə qurarkən valideyn müdaxiləsi və nəsihəti çox önəmlidir, deyir. Kəxan, səmimi doğrudan gəlin etiraf eləyək. Hamı evdədir, bizi izləyir. Çünki bu mövzuda sizə çox sual verirlər. Sizin də müxtəlif cavablarınız olur da, belə deyək. Sual verirlər. Bu müğənnini oğlunuza deyirik, gəlin gətirə bilərsiniz, evinizə gəlin gətirə bilərsinizmi? Falan kəsi belə. Necə bir qız istəyirsiniz? Bax, mən istəyirəm onu. Mən eşidirsiniz. Hər dəfə bu söhbət düşəndə yazıqcam. Yəni, hərə bir belə məni... daşqalaq eləyir ki, niyə dedim bunu? Yox, mən özüm müğənniyəm. Mənim hal-hazırda qardaşımın qızı da inşallah ki, müğənni olmağa hazırlaşır. Mən müğənnilərə canım qurbanı, mən başqa niyyətlə demirəm. Amma istəmərəm ki, istəyirəm gəldim gözüm qabağında olsun. Evdə olsun, sizə evdə olsun da, mən yorulmuşam bu, necə deyim, bu işdən, sənətdən. Yəni, mən də istəyirəm ki, evimdə görüm də.
Mən bu işin çətinliyini görüb deyirəm ki, istəmərəm ki, müğənnə olsun. Yəni bu çətinliyinə görə deyirəm. Bir də oğlum var da. Mənim indi 3 oğlum yoxdur ki, biri yaxşı, biri olardı həkim, biri nə bilim müəllimə, biri də müğənnə olardı. Amma bir dənə oğlum var. Ona göstərim ki, evdə qalsın. Yeri gəlmişkən gəldim evdə qalsın. Evdar olsun. Bəli. Evdar evdə olsun. Xan, bu günlər samovar olacaq yoxsa yox həyətimizdə? Final çayından dəmləyərik samovarımızı. Hə, samovar dəmləyərik. Demə yanmır küldü yarım, gözəlliyə quldu yarım, dərdindən lal oldu yarım, görən bir də dil açarmı? İki oğlunuz da bir evdə qalır yoxsa? Birinlə bir yerdəsiz. Birinlə bir yerdə, kiçiklə, Zahidlən. Ancaq o birisi olanlarım özləri. Daha doğrusu 3, maşallah. Biri də evləndirməli idi, sən evləndirməmişdin. Cavidin inşallah sağlıq olsun növbəsidir. O kiçik oğlumun. İnşallah. Var nəsə belə bir irəliləyiş. Nə bilim valla, çalışırıq da. Aha. Çalışırıq, inşallah birinci xəbər tutan siz olacaqsınız. Onsuz da gələcəyik, inşallah ki, bu yaxın zamanda Köhn xanımı da götürəcəm. Getdi, çünki Cabbar müəllimin çox gözəl həyat yoldaşı var. İnanıram ki, biz gedəndə bizə qəşək belə, necə deyirlər, üzümüzə qəşək baxacaq. Qapımız İnşallah, qəşək, bəli, bəli. Mən o yoldaşım tək sizin üçün yox, elə bizim evə gələn hər bir insan üçün, biz qonaqpərvərik, hamı üçün yaxşı baxır üzə, yəni süfrəmiz də maşallah olsun, hamının üzünə açıqdır. Məhəmməd, yaxşı toyuq qızardacam, deyir, fermadandır, yox, öz həyətimizdəndir. Oradan kət toyuğuna oxşuyur, ha, yeri gəlmişkən. Kətdən göndərdər, vallahi də bilərdər. Baxmayın, qızınızın qaynanası nəyiniz idi, xalanız qızıdır. Xalam qızıdır, dost olun, xalamız qızıdır. Afət xanım. Afət xanım göndərməyib, Afət xanım. Xeyli, Afət xanım göndərir, mən onu çox istəyirəm, hədsiz. Mən onu belə qəribə gəlir mənə. Yəni, qaynənə filan mən belə qəbul eləmirəm. Biz elə çox az yaş fərqimiz var, 1-2 yaş fərqimiz var. O da mənim kimi cavandır, cavan qaynənədir. Cavan qaynənədir. Biz çox istəkli xala qızı olmuşuq, elə indi də çox istəkliyik. Yəni, ananı sartadır. 65-i keçib də biraz. Ona görə deyir ki, gəlin birim yox, gəlmə. Deyiblər, evdə qalsınlar, 65 yaşından yuxarı. Demişəm, evdə qaldı, sabir zamanda. Deyir, ürəyim partlayır, axı, dedim, az qalıb. İnşallah ki, belə. Qardaşım qızı, nə bilim, ay sənə qurbanım vermədilər qardaşım qızı. Deyirlər ki, evdə qalmaq lazımdır. Heçələ getmək. Onlar da, hə, onlar, yox, dəhşətli dərəcədə, yəni, bu şey... Qaynə qalma əvvəlidir. Rəşad, bilmədim, sən hansı yeməkləri xoşlayırsan, gəl görəsən xoşlayan yeməklərdən hazırlayır, Köhn xanım yoxsa yox. Sən nə səhvələ, yaman pəhrizdəsə da. Soyuq, soyuq. Soyuq, hə? Evdə nə yemək bilsə, gərək bir öründə toyuq olsun. Deyirəm, o qədər toyuq yiyəcək ki, ağırda qənətləri buçacaq. Nəyə xoşlamırsan, Rəşad, heç ümumiyyətlə də? Bax, evdə bilsə yeməksən. Badımızan. Misalcən, ət yeməkləri olsun, hə? Yox, sevmirəm, badımızan, lobyadır. Əsas toyuqdur. O nədir elə? Qalqa metodumdur da, neyə eləm ki? Kəsirəm belə. Sonra da deyirlər ki, sənət adamları iş görmür. Bu mənim öz silahımdır. Silahımdır. Çəkicimdir. Mənim silahımdır. Sonra da deyirlər ki, elə bu sənətçilərimizi çəkirlər, yalan danışırlar, yemək pişirmirlər. Valla, biz artıq neçənci dəfədir gəlmişik. Köhn xanım hər zaman öz yeməklərini özü hazırlayır, hə, Rəşad? O, kuxunada istirahat edir özü üçün yemək pişirir. Düz sözü var, gördün, öz dedin. İstirahatı mənim belədə mətbəxtdir. Maraqlıdır. Biz hamı bilir ki, Cabbar müəllim İmişli rayonundandır da, yəni bölgəmizdəndir, İmişlidəndir. Siz tərəfdə daha çox nə yeməkləri hazırlayın? Mənim həmişə maraqlı gəlir. Çığırtma deyilən yemək var. Çığırtma. Məsələn, İmişli o çığırtması mən o dadı heç arada görmürəm. Bir başqa. Bir hər zonalarda pişirirlər də, ancaq orada olan o dadı mən bilmirəm, orada böyümüşəm, ilk olaraq orada yemişəm ondandır.
Ancaq mən o çığırtmanın dadını imişikdən başqa heç arada yememişim. Görək ki, Orxan o dadı yarada biləcək, yoxsa yox? Bayaqda... Azərbaycanda imişli demək olar ki, qonşu zonalardır. Yəni, nəsə bənzətmə, bəzən də o dad alınır. Aha. Rəşad kömək eləyir, deyəsən orada, hə? Rəşad, bişdi işinə kömək eləyirsən, yoxsa yemək işinə kömək eləyirsən? Yemək işinə qalacaq. Yəni, şimdi bakıcı qalın dərlərini eləyirsən, dərsini eləyirsən. Amma sən tək qalanda nəsə hazırlaya bilərsən, deyə Rəşad yəqin özün üçün? Nə hazırlayırsan, nə yemək hazırlayırsan belə? O qədər dərinliyinə girmirəm, amma yüngül də yəni. Kartoşka, yumurta. Hərdən olur ki, köy xanım olmur, səfərlərdə olur, şənlikləri, hə, köy xanım? Məcburdur ki, özü hazırlayıb yesin. Yəni, nəsən, mən yazıq, axşamdan da olsa o yeməni hazırlayıram. Nə bilim, daha indi zaftır özü eləyir də. Amma axşamdan yəni, soruşuram, nə yəssən. Dolma da olsa bükürəm, qoyuram, yemək də olsa pişirirəm, qəşək qoyuram, özü gəlib, qızdırıb yeyir də belə. Güzə bunu tez evləndirsəydim, mənim canım. Bak, görsən, mən demədim, Rəşad hər dəfə üzümə baxır. Valla, Rəşad, artıq köyxanım özü dilə gəlibdir. Yəni, mən heç yadına da salmadım ki, Rəşad. Rəşad açılıq üçün deyiləm. Özə deyir ki, yaxşı ev qızı olsun, ev qızı, biş düşü bacarsın. Gəlim görüm, yemək hazırdır, ev səliqəlidir, hə? Qəşəng qoçaq gəlin istəyirəm, həm gözəl olsun, saç uzun olsun, qəşəng tez-tez bişi düşünü bilsin, işi gücü bilsin, vaxtı vaxtında... Saçı da Saçı da uzun olmalıdır. Təbii ya, daynaq zad yox. Hə, sonra dırnaqlar da özü olsun, kiflikləri də özü olsun, saçlar da özü olsun. Bu bir əsas vacib. Sonra da ki, belə qoçaq qız istəyirəm, qoçaq gəlin istəyirəm. Mən elə-belə nə edirəm ki? Belə deyirsiniz, bütün saçı uzun, gözəl qızlar bir də gördün, gəldi qapıda dayandı ki. Gəlmişik ya, biz özümüz gəlmişik. Allah qismət eləsin inşallah. Doğrudan da oğul evladı, qız evladı olan bütün valideynlər arzu edirlər ki, evladlarını yaxşı yerə gəlin köçürsünlər, gözəl gəlin gətirsinlər ailələrinə. Allah qismət eləsin köyün xanım, nə deyək? Yeməyimiz hazırdır mı? Hə, bir də imkan verin ki, mən bunu bilən mayonezliyim, qəşək-qəşək, dadda olsun. Duxovqaya qoyacaqsınız? Yox, hələ ki, bu tez olsun deyə qazın üstə qoyacaq. Rəşad, spirtdən tez-tez istifadə edirsən, hə, evdə? Artıq adətdir. Əl yuğulmalıdır, spirtlənməlidir. Çölə çıxdıqsa mütləq əlimizdə əlcəklər, maska olmalıdır. Yəni, doğrudan da biz həm özümüzü qorumalıyıq, həm də ətrafımızdakı bəli insanları qorumalıyıq. Çünki nənə var, bir də görürsünüz, görüşürük, evdə valideynlərimiz var. Mütləq biz bax, bu qaydalara riayət etməliyik ki, dəyərli tamaşaçılarımız qısa bir zamanda inşallah ki, bu bəla bizdən uzaq olsun, yəni bu sınaqdan üzü açıq çıxaq, belə deyərdim. Mən diqqət etdim ki, Rəşad da bayaqdan tez-tez əlini spirtləyir. Konuşun. Nəyə? Pul biber, acı. Mən belə başa düşdüm ki, biz şirin-şirin heç nə yeməyəcəyik. Yox, şirin konuşacaq, şirin konuşuruz, acı. Yəlim, tatlı konuşalım. Evet. Uşaqlar, kim acı xoşlanmırsa bu yeməklərdən yiyə bilməyəcəklər. Acı xoşlanmırsa uşaqlar, xoşlayırsın. Bu dönəmdə mütləq acı yemək lazımdır uşaqlar. Yeməklərimiz hazırlansın, artıq bu isigimiz də hazırdır. Gedək biz də əyləşək, gözəl bəli çay içək, gözəl ifaları eşidək, hə, Köyün xanım? Gəlsin. Tez kəs bu dünyada sən ola bilməz, varlığın kimsəyə əvəz edilməz. Maman qurban, ay Rəşad, ay, necə deyir siz elə deyək? Maman qurban, ay, getdi. Samovar dəmləyib. Görürsünüz mü, samovarımız qaynayır. Uşaqlar, necədir vəziyyət? Hanı Rəşad? Rəşad, eşitdim, samovarı qaynadırsan, tək deyilsən ama, hə? Hə, qaynadın, qaynadın. Köyxəm, gəl bu mənzərəni sizə də göstərim, sonra deməyin ki, oğlum heç nə eləmir. Görürsünüz? Ay, maşallah. Mama qurban, ey mama qurban. Nə qəşəng. Bəhbə, birazdan final çayından bir gedər. Bir dənə o qəşəng tüstüsün çıxardım. Bəli, tüstüsün görün. Final çayından çayımızı dəmləyək. Mən çayı çox sevirəm. Kim sevmir ki çayı? Ümumiyyətlə, deyir o çayı çox sevir. Ay, deyəsən, mən ona görə kilo atıram. Evdə olanda da laf çayı çox çıxır. Məncə yox, idmanla da məşğulsuz. Gəlin, gedək bir o görə necə, nə indirsiniz? Final çayından, içirən, qaboy daroşqada gəzir. Sonra tamaşaçılar deyir ki, məni bizə anladırsınız. Yox, yox, anlatmıram, vallahi. Düb-bə düz, nə deyirəmsə düz danışıram. Nə deyirəmsə düzünü deyirəm, hə? Qalxaq.
Güzgü mütləq olmalıdır. Ay Allah, ne güzel görsən. İkimiz de eyni giymişik ya Ayşe xanım. Təsadüfə. İnanın, bak sən inanmayacaqlar. Bak təsadüfə. Mən bunları aparacağım. Bu paltarıma uyğun diye. Bir dənə tapşıqa bizdəndir, bizimdir. Sana tükənsa bir gün umutları gözünü sıxanda. Aslında ben dememiştim Köyün Xanım'a ki çekeceğim sizin garderobunuzu. Ətirləri də sevir ha Köyün Xanım deyim sizə. Bax, bax. Bizi evinizdən yaxından tanış elədiniz. Xanımlara da, bizim tamaşaçılarımıza da hər zaman maraqlı olur. Bizim sənətçilərimizin evində abu hava necədir? Gedək görək aşağıda bizim musiqiçilərimiz deyilir. Gedək. Heç kəs bu dünyada sən ola bilməz. Varlığın kimsəyə əvəz edilməz. Yox, abi, yeməklər artıq hazırdır. Birazdan hazır olacaq. Bax, bu toyuğumuzdur. Qəşəng-qəşəng. Bu indi bax öz suyun çəkəcək. Çəkən kimi bir bu azca qızardırıq, azca. Yəni ki, o qurumasın da yumşaq. Deyik, qoyuruq yerə artıq hazırdır. Bu da çalapurda özü üçün bişir. Van kodda qoymuşam. Hə. Yəni, nə qədər çox pişsə, o qəşəngdir. Spesifik tadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplit və Final Melodi çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Besplit, qalın, gözəl və uzunsov halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melodi, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F-boyu çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş, Seylonun F-boyu çiçəkli çaylarının qarşığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Bir kızıl çiçeğe, ben senin
Təşəkkür edirəm Aytəkin bizə bu imkanı yaratdığına görə. Yəni mən bu mahnıları ifa eləyəndə inanırsınız ki, tərki dünya oluram. Mahnı demək düzgün çıxmır. Bunlar hər biri bir əsərdir. Yəni Cabbar Musayev bəstələri həqiqətən hər biri əsərdir. Və onu ifa eləmək, hərdən deyirəm ki, Cabbar müəllimə necə yazmışsansa, yəni hardasa çox böyük məsuliyyətlə ifa eləyirəm. Və yəni asan deyil, biraz həqiqətən çox əziyyət çəkirəm nə barədə. Yəni bu mahnıları ifa eləmək üçün, bu əsərləri ifa eləmək üçün yüksək peşəkarlıq lazımdır və ürək lazımdır. Bəli, mən belə çox təsadüf idi ki, bu mahnıların ikisinin də sözləri eyni şairə aiddir. Şahin Nəzəfov. Bəli, yəni Şahin Nəzəfov bizim çoxdankı dostumuzdur. Mən onun adını çəkməsəm, istər Könül xanım, istər mən, bizim üçün biraz nöqsan ola bilər. Ona görə ki, tək dost olduğumuza görə yox. Həm də çox gözəl şeirlərin müəllifidir. Bax, o Şəmkir mahnısı yazmış, amma onun da sözləri Şahin Nəzəfova aiddir. Səhv etmirəmsə, artıq Dəniz xanımdan bir telefon bağlantısı Skype-nə danışa biləcək, hə? Danışaq mı? Danışaq. Ay, sənə nənə qurban? Ay, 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 onun keçilərinə baxın siz. Bunun saçlarına baxın siz. Nənə sənə qurban, nərdəsən, haradasan? Səs gəlmir. Yox, danışa bilmir. Yox, səs gəlmir ümumiyyətlə, yoxsa necə? Ay Allah, bunun saçlarına qurban. Saçlarına bak, sen ne güzelsin, ay şirinsin, ne tatlısın. Tanıyır ha sizi. Tanıyır ha. Görsüz gelir. Ay ne güzelsin. Hiç sallıyor ki nenen, hoşu geldin uzun saçlardan. 9 aylık kızın saçlarını yığıblar. Allah sağ olsun. Maşallah böyle saç öyle uzunuydu. He, ay maşallah, ağladı. Ağlayır, ben istiyor, telefonu vermirler ona. Verin, verin telefonu, verin ona. Anasını benziyor ya Köy Xan bence. He, çok. Çok benziyor. Arı vız vız vız, arı o mansur. Arı vız vız vız, arı vız vız vız, arı. Sarı renklerden hoşu gelir. Çok garibe bir şeydi de. Saf sarı, sarı renkleri çok sevir. Aha, ay çok ama maraqlıdır. Sevinir istir ki telefondan sizi nəsə də daha yaxın olsun. Mən diqqət edirəm. Allah saxlasın. Nə gözəl, sağ nə gözəl. Sağ olun, çox Allah sağ olun. Allah bütün sağ ol, sağ ol. Arzusunda olanlara nəsib eləsin. Telefonu araltsın, danışır, danışır. Güya məndən danışır. Aha. Hə, hə, hə. Ay, sağ ol, Dəniz, sağ ol. Dəniz qızım, maşallah, hə. Maşallah, maşallah. Qızımın saçlarına bunun, gözəl-gözəl saçlarını yığıblar. Maşallah. Nə yeri gəlmişkən, Rəşad bizə qəşək çay gətirdi. Sağ ol, Rəşad, sağ ol. Sən bugünləri samavar, nə deyil, samavar qaladın deyilsən də, samavarı belə... oda saldı, Rəşad çay gətirdi, çox sağ. Rəşad, indi bu bir məharətini göstər, ifa. Gəlsin mi? Sevgi adlı sehrə dönmək bir ömür boyunca ürəkdə dinmək yaşansın həyatın dadında duyunca qoruya sevgini sonsuza dek.
sevgimiz tükenmesin. Sen olan bu dünyam solmasın. Bir günümde sensiz olmasa, sevenler bir an ayrılmasa, sevgimiz tükenmesin. Sal, hem sevinç getirer. Yaxşı ki sevilmek arzusu var. Sen olan bu dünyam solmasın. Bir günümde sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Sen olan bu dünyam solmasın. Bir günümde sensiz olmaz. Sevenler bir an ayrılmaz. Sevgimiz tükenmez. Ne güzel bir alem bahşedir bize. Talihden şirin hayala dönüp gelmesin güzel. Sevgimiz tükenmesin. Sen olan bu dünya solmasın. Bir günüm sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Sen olan bu dünya solmasın. Bir günüm sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Sen olan bu dünyam solmasın. Bir günümde sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Səhv etmirəmsə, kızınızın toyunda bunu bir yerdə hazırlamışdı sürpriz. İlk dəfə Aytəkin, bəli, sürpriz elədi. Qızım, kürəkənimiz xəbəri yox idi bundan. İlk ifamız elə orada duet alındı. Hə, aha, Rəşid, sən də var mı başqa duet? Yoxsa elə Köyün xanımdan ancaq... Aha, amma yeni mahnılarım var da tək-tək özünün. Yəni. Var, o da. Bəstəkar kimdir? Bəs sən mahnılarını bəstəkar kimdir? Bəstəkar hələ ki... Bəs bu mahnı hansı ki bilirəm ki, tez bir zamanda ərsəyə gələcək, kimin bəstəsidir? O Elçin. Elçin Məhrəmov var. Sözlərdə, musiqisdə Elçin Məhrəmov. Elçin aiddir və ilkin Həsəndə aranjman edəcək. Mənim yeni duet ortağım. Hələ deyəcəkdim. Yeri gəlmişkən bəlkə dueti eşidək ilkin Həsənli ilə bir yerdə. Eşidək. Sevgimizin qanadlarında uçub göylərə. Burada gəl sevişək gizlice, kimsə görməsin. Sevgimizin qanadlarında uçub göylərə. Burada gəl sevişək gizlice, kimsə görməsin. Gözü
Əllərinizə sağlıq Köyün xanım, çox sağ olun, var olun, yaxşı ki varsınız. Yəni bu məqamda da bizi evinizdə, ailənizdə qonaq etdiniz. Bilirəm ki, bu ərəfələr heç kəs çalışır ki, bir-birinin evinə qonaq getməsin. Özümüzü də qoruyuruq, ətrafımızdakıları da qoruyuruq. Amma siz var olun ki, bizi evinizdə, Xəzər televiziyasını, evdəkilərə salam verişini bax bu günləri qonaq etdiniz. Çox sağ olun, var olun. Biz də tamaşaçılara hər zaman çalışırıq, marifləndirək, onlara xoş əhval ruhiyə bəxş eləyək. Bir halda ki, sizin evlərinizin qonağıyıq hər bazar günü. Təşəkkür edirəm, Köyün xanım, bu gözəl qonaqpərvərliyə görə, bizə qoyduğunuz hörmətə görə. Yəni, Caba müəllimə də təşəkkür edirik. Yaxşı ki, Köyün xanımın sizi kimi sənət dostları var. İlkin də maşallah artıq bu duet ortaqlarından biridir. Rəşad da ki, özününki də doğmadı, əzizdir. Həqiqətən də Allah hamımıza can sağlığı versin. İnşallah ki, bax bu pis günlər tezliklə bizdən uzaq olsun, xalqımızdan uzaq olsun. Ümumiyyətlə, Allah bütün insanlara can sağlığı versin. Fərqi yoxdur, istər ölkəmizdə, istər digər ölkələrdə. Tək ki, əminamanlıq olsun, həmişə xoş əhval ruhi olsun. Ay Allah, bir-bir gəlir yeməklərimiz. Allah sizi var eləsin. Həmişə süfrəniz bax belə bol olsun, ruzlu, bərəkətli olsun inşallah. Sevənləriniz də Köyün xanım deməyə ehtiyac yoxdur valla. Cabbar müəllimin gözəl bəstələri, Köyün xanımın gözəl ifaları həmişə sevənlərini yəni sevindirir də belə deyək. Rəşad, sənə də uğurlar arzu edirəm. İnşallah ki, sən də seviləsən. Necə ki, Könül Kərimovanın bir artıq imzası var. Respublikamızın əməkdar artistidir. Tezliklə xalq artisti olsun. Cabbar müəllim, sizə də arzu edirik. Gözəl titullar. İlkin, sənə də uğurlar arzu edirəm. Çox sağ ol, var ol. Köyün xanım. Gəlin. Gəlin, sonunda bir sizin də ürək sözlərinizi tamaşaçılarımız üçün eşidək. Köyün xanım elə məsuliyyətlidir. Bayaqdan salata qədər özü hazırlayıb. Yəni ki, hamısını ürəyi durmur ki, özümdir. Süfrəndə özüm belə gözəl, belə maraqlı hazırlayacam. O nədir elə? O nə yeməkdir? Ay, çox sağ olun, var olun. Toyuqlarımız. Bu, Rəşad üçün hazırlanıb. Siz sağ olun, çox təşəkkür edirəm Aytəkin. Həmişə xoş gəlib, səfa gətirəsiniz. Bizim evimiz sizin Xəzər televiziyasına həmişə açıqdır. Hər zaman böyük sevgi ilə sizi qarşılamağa hazırıq. Mən ümumiyyətlə, bütün televiziyalar doğmadır, Xəzər televiziyasını xüsusilə sevirəm. Səni hamımız çox istəyirik, Allah həmişə belə, necə deyim, belə qədəmlərin elə gözəl günlərə təşrif buyursun. Belə, inşallah yenə də o hər sözümüzdə danışırıq, yenə də fikrimizdə bir, necə deyim, bir bəlamız var. Biz bir rahatsızlığımız var ki, inşallah ki, bu bəladan da qurtularıq tez bir zamanda. Və Cafar müəllim, buyurun, sözünüz varsa. Köyün xanım, sağ olun ki, bax, belə gözəl bir
süfrə, gözəl bir qonaqlıq oldu. Mən neçə günlərdir demək olar ki evdən çıxmırdım çölə. Çox sağ olun. Günləri çəkilişə görə gəldim. Bəli, bəli, doğrudan bu günləri çəkilişə görə gəldim. Siz də çox sağ olun. Təşəkkür edirik. İlk dəfədir mən evdən çıxmışam bu neçə vaxtda. Mən nə bilmə, o qədər təşəkkürüm var ki sizə. Hər dəfə sizi görəndə, sizin bu qrupu görəndə o qədər sevinirik ki, ona görə ki siz hər bir evə sevinç bəxş edirsiniz. Çox sağ olun. Var olun. Təşəkkür edirik. Təşəkkür edirik. Qonaqlarıma bir daha təşəkkür edirəm, dəyərli tamaşaçılar. Evdə qalın, özünüzü qoruyun. İnşallah ki, bax bu pis günlər geridə qalacaq tezliklə. Hamımız əvvəlki kimi öz işimizə, öz adət etdiyimiz, əlbəttə tədbirlərimizə, dəyərli insanların yanına təşrif buyuracaq. Çox sağ olun, bu günləri biz sizə, dəyərli sənətkarımız, Respublikamızın əməkdar artisti Könül xanımın evindən, ailəsindən evdəkilərə salam dedik. Sağ olun. Könül xanım və Cabbar müəllim ötən illərin çox sevilən mahnısı ilə könülləri xoş etdilər. İnsan elə varlıqdır ki, gözəl işlər ərsəyə gətirdikcə ucalır, ucaldıqca da daha yaxşı işlər görmək istəyir. Könül xanıma da ucalmaq yaraşır. Əlbəttə ki, müasir dövrdə yadda qalmaq, hər nəsil tərəfindən sevilmək o qədər də asan deyil. Ümid edirik ki, bugünkü qəhrəmanımız hər nəsil üçün sevilən olacaqlar. Bizə sadəcə uğurlar arzulamaq qalır. Mavi ekranlardan evdəkilərə salam verilişini izləyə bilmədiniz. Narahatçılığa heç də səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olub evdəkilərə salam verilişini rahat-rahat izləyin.